bağlı Oğuz'a gəlmişdim. Dedim, hazır Oğuz'un mərkəzinə gəlmişkən kəndimizə də gəlim, evimizə. Dedim, hazır evimizə gəlmişkən bir dənə YouTube videosu da çəkim. Bugün bir kənd həyatının maraqlı tərəflərini göstərəcəm. Qırqollar, həyətimizə dovşan var, quzularımız var maraqlı və daha maraqlı bir şey var. Burada təndirimiz var. Hələ də təndir varmı? Var yəni ki, arada istifadə edirik. Baş təndirəcək, təndirəcək. İçərisi çökək olur, içərisində çörək bişiririk. Belə, indi gedək zeytun ağacımızın yanına, oradan ötəcək qırqovulların yanına. Bu zeytun ağacımızdır. Normalda Aralıq dənizi iqlim tipində yetişən bir bitkini gətirib Böyük Qafqazın soyuq yamaclarını əkmişik. Böyük ümidlər bəsləyirik özünə ki, nə baxsa görək bu şey gətirəcək, meyvə gətirəcəkmi? Hələ gözləyirik, gözləmə mövqeyindəyik. Burada qırqovullarımız var. Qırqovul nəsli kəsilmək üzrə olan elə bir heyvandır. Amma bizim tərəflərdə, elə Bakının özündə də çox yetişdiriciliyi var. Həyətlərdə bu ev heyvanları kimi yetişdirirlər. Bizdəki Qafqaz növüdür, yəni xoruz qırqovulun boğazında ağ xət var. İndi birazdan çəkib ətraflı göstərəcəm. İnsanlara vərdiş eləməmiş canlılardır deyə çox çırpırlar özlərini setkaya filan belə. Bu bayaq yadından çıxdı. Bu arı yeşiyidir. İçərisində arı olur, arı da bal olur, kəsirik, yeyirik yəni. Ondandır. Bu indi o bir tərəfi indi bir də keçməyim orada, incəyəcəm o tərəfə keçməyə. Giriş çıxışı olan yeri oradır. Gedək. Yuvasından çıxartmaqdan ötürü yeganə çarəmiz alma idi. Alma tapdıq, gətirdik. Alma görüncə seyriyənmir, dayana bilmir, sağ olsun. Amma o seyləmir. İndi belə sürətlə tutub eləmək olar, qulağından incitmək istəmirəm heyvanı. Zoopark kimi həyətimiz var da, yəni belə. Hələ bildirçinlərimiz də var idi, onlar amma indi yoxdurlar. Mən də səkdən onlar ki, kənd həyatının olmazsa olmazı bizim tontişlər. Bizdə elə olur ki, normalda bilirsiniz də qoçun buynuzu olan şeydir. Bizdə amma nə olur mən də səkdən? Mən danışıram, mən danışanda mənə sək. Adam heyvanları. Normalda qoçun buynuzu olan şeydir də. Amma bizdə hər 2 ildə bir zad belə buynuzları olan qoçlar olur. Qalanlar hamısı buynuzsuz sortdur. İndi bir dənə buynuzlu var burada, onu göstərəcəm. Baxın görə hansımız daha yaraşıqlıyıq. Çəkirsən. Bəyəxşilər də çəkdir, elə mi? Bəyəx dediyim, yeganə buynuzlu qoçumuz da hal-hazırdakı. Bunları çox belə əzizləyib sad eləmirik, insan toxunmağına şeydirlər. Yəni, gəlsin əlinə yemək yesin filan, elə canlılar da ölürlər. Yaxşı, get, get də. Qoyunlarla bağlı bir dənə fakt deyim. Bizim Azərbaycanın qoyunları niyə ləzzətli olur? Deyirlər ki, ərəblər gəldilər, burada quzuları yedilər, xoşlarına gəldi filan, belə şeylər çox danışırlar. Bizim tərəfin qoyunlarının quyruğu böyük olur. Bu nəyə görədir? Bütün bədənindəki yağ gəlib quyruqda yığılır, əti yağsız olur, təmiz ət olur. Başqa yerlərdə, məsələn, Türkiyənin Trabzon tərəflərində yanılmıramsa, qoyunların quyruğu olmur. Quyruq piyi, quyruq yağı dediyimiz şey. Yağın hamısı ətin içərisində qarışmış olur. O, həm sağlam döyülü, həm ət çox yağlı olur. Belə şeylər var, ona görə Azərbaycan qoyunlarının qədrini bilmək lazımdır. Kameramandan etiraz gəldi. Dedilər ki, dərhal səhərinizi düzəldin. Quyruğu balaca olan qoyunlar da ləzzətli olur. Əsas məsələ onun yeməyiymiş. Burada yenüşka xoruzu da var. İndi yeni il ötüb. Bu da elə bilir ki, yeni il ötdüyünə görə heç kim onu heç də eləməyəcək. Amma bilmir ki, bizim üçün fərqi yoxdur yeni il doğurası. Təki yenüşka olsun. İndi Noruz bayramını gözləyir. O da gözləyir, biz də gözləyirik. Yenə bitkiləri qaydırıq. Bu palmadır, palmaya oxşuyur, amma bunu Washington deyirlər. Niyə deyirlər bilmirəm, yəqin o şəhərlə əlaqəsi var ya da yoxdur filan, onu boş verin. Amma bunun növləri olurdu, bir üstü o gövdə hissəsi belə tüklü kimi olanlar olur. İçərişər metrosunun çıxışında olur, var böyük ağaçlar, fərqli cür. Onlar başqa bir növdür. Bu hansındandırsa onu hələ bilmirik, çünki o böyük bir gövdəsi yoxdur hələ, bu Washingtondur. Bu qədər. Gələn dəfələrdə kənd həyatının fərqli tərəflərini göstərməyəcəm böyük ehtimalla, çünki bir ayda zaddan sonra təkrar gələ biləcəm. Ona da bir şeylər taparıq göstərəm.